İqtisadi Əməkdaşlıq Təşkilatının Daşkənddə keçirilən 16-cı zirvə toplantısı üzv ölkələrin ticaret, iqtisadiyyat, investisiya, nəqliyyat və logistika sahələrində əməkdaşlığın gücləndirilməsi, regional və qlobal təşəbbüslərlə bağlı layihələrin müzakirəsi üçün əlverişli platforma oldu. Sammitdə çıxış edən Prezident İlham Əliyev, İqtisadi Əməkdaşlıq Təşkilatının bütün üzv dövlətləri ilə həm iki tərəfli, həm də çox tərəfli səviyyədə əməkdaşlığın inkişafı üçün Azərbaycanın imkanlarını ölkəmizin şərq, qərb və şimal-cənub nəqliyyat dəhlizlərində mühüm mərkəzə çevrildiyini diqqətə çatdırıb. Daşkənd zirvəsində həmçinin Azərbaycanda bərpa olunan enerji sektorunun inkişafı yaxın gələcəkdə yaşıl və hidrogen enerjisinin ixracatçısına çevriləcəyi də xüsusi vurğulanıb. Azərbaycan xalqını qələbə bayramı bilən, qələbə günü bilən təbrikləyirəm. Əvvəlcə mən Azərbaycan xalqını qələbə günü münasibətilə təbrik edirəm. Azərbaycan Prezidentinin 1985-ci ildə yaradılmış İqtisadi Əməkdaşlıq Təşkilatının zirvə toplantısında iştirakı üçün Özbəkistana səfəri Azərbaycanın yeni inkişaf yolu ilə getməsindən xəbər verir. Zirvədə ticarət, nəqliyyat, rabitə, sənaye, enerji, iqtisadi inkişaf və statistika sahələrində məqsədyönlü birgə fəaliyyət proqramları ətraflı müzakirə olundu. Təşkilatın fəaliyyətində tarixi hadisə İƏT-in 2025-ci ilə qədər perspektivləri sənədinin, eləcə də əməkdaşlığın müxtəlif istiqamətləri üzrə plan və proqramların qəbul edilməsi oldu. Mərkəzi Asiyadan Cənubi və Cənub-Qərbi Asiyaya qədər uzanan İƏT regionu təbii sərvətlərlə, tarixi mədəni irslə zəngindir. Böyük İpək yolu buradan keçir. Bütün bunlar onu deməyə əsas verir ki, region dünyanın ən cəlb edici turizm məkanlarından birinə çevrilmək potensialına malikdir. İqtisadi əməkdaşlıqda iştirak edən ölkələrin ümumi əhalisinin sayı 500 milyon nəfərdir ki, bu da nəhayət böyük imkanlardan xəbər verir. Ümid edirəm ki, Özbəkistan və Azərbaycanın iş adamlarının əməkdaşlığı ilə sənaye istehsalının səmərəliliyi artacaq, gənclərə sosial dəstək təmin ediləcək. Daşkənd sammitində ən əsas məsələlərdən biri olaraq bu sahənin inkişafı gələcək uğurların təməli hesab olunacaq. Xatırladaq ki, 1985-ci ildə Tehranda əsası qoyulmuş İzmir müqaviləsi əsasında fəaliyyət göstərən regional dövlətlərarası təşkilat olan İqtisadi Əməkdaşlıq Təşkilatı hazırda 10 ölkəni Azərbaycan, Əfqanistan, İran, Qazaxıstan, Qırğızıstan, Pakistan, Tacikistan, Türkmənistan, Türkiyə və Özbəkistanı özündə birləşdirir.